Düz 22 ildir onlar bayramlarını müxtəlif cüriyyət axanalarda öz doğma yurd yuvalarından uzaqda keçirir. Amma bu dəfə bir qismi yeni mənzillərində qeyd ediblər bayramı. Yur təsirlətli xatirələr dinlənib, ötən illər doğma torpaq yada düşüb. Onların bayram əhval-ruhiyyətinin hər dəqiqəsini isə yenə əməkdaşımız Pərvin İsmayılova qaçırmamağa çalışıb. Daha bir bayram şənliyi Binəqədi rayonu Gəncilə şəhərciində yaşandı. Buradakı məcburiyyətə köçkünlər ilk illəki öz mənzillərində bayram edirlər. <yüklərdə> Hazırda biz Əsmər xanımın evindəyik. Belə ki, gördüyünüz kimi qonşuları ona şirniyyat bişirmək üçün köməyə gəliblər. İlk illərki bayramımızı öz mənzilinizdə keçirirsiniz. Hə, çox gözəl. Allah prezidentimizin canını sağ eləsin. Gözəl evlər tikib bizə gözəl şərait yaradıb. Əsmərin qonaqları getdikcə artır. Hər kəs hazırki mənzilinin sevincini yaşayır. Ağız dolusu yeni mənzillərin şəraitindən danışıblar. Şükür Allah'a şəraitimiz yaxşıdır. Ay 6 nəfər bir otaqda yaşamışıq. Çox əziyyətlərimiz oldu. Ancaq bu gün şükür dövlətimizin sayəsində evlərimiz geniş, rahat, istimiz, suyumuz, qazımız daimi, suyumuz daimi, çox rahat yaşayırıq. Qarabağlılar üçün fərqli bir anlam daşıyır bu bayram. Oyun vardı, uşaqlar oynuyurdu, çalırdı, evlərə gəlirdilər. Deyəsən həmin ənələrdən qalmayıb. Biz burada olduğumuz müddətdə heç nə kərsa gəldinə keçəl gəld. Amma ilk ildəki belə ürəyinə şəkər vura bişirsiniz. Ona görə ki evlərimiz var. İrahat evlərdə ayaq ona görə bu il qəşəng bayram keçirdik. Mən anam heç bir vaxt qoymurdu biz gedək qapı qat pısmağa. Mən bir də nəiyyət elədim, bir dəfə bir qapıya getdim. Və mənim elə belə indi 45 yaşım var da, hardasa 16 yaşım, 15 yaşım olar. Gördüm oğluna deyir ki, sənin payını vermişəm, ged ot yerində o qazandan sənə pay yoxdur. Qayıtdım, həmin tutduğum niyyət düzəlmədi. Ondan sonra mən ürəy elib bir də qapı pısmamışam. Axı gəlin deyir, məni əsəbləşdirəndə bayatı deyir, zarafat edir. Bayramımız zarafatlı. Hə. Bayramda gəlinlə həssərəfət edirəm sənə hə. axı. Nə zarafat belə? edirəm. Nə qəlik. Nəvələrim də onda qarışır. <gülüyor> <gülüyor> ya, dilə balaca oğlumdur əz əz iştimişəm. Deyir ki, görürəm dodağının altında nə isə deyir. Deyirəm ki, nə deyirsən, mütləq mən də eşitdim. Deyir, heç bir kəmə dedim ki, əlin qurusun. <laughs> Hələ bəs qorxursan bu bayramda nə deyirsən, cin çıxır. Var, bir də demirəm ki, ayrı baxmadım demiş. Yox, həm ürəkdən demirəm. Həm də ürəkdən demirəm ki. Amma nə qədər sevinselər də bir yur təsiri, vətən ağrısı var bu qəlblərdə, bu üzlərdə. Qarabağdan olduğumuza görə o ürəyimizdə məsələn, o qırıq notlar var ona görədir, bilmirəm, bəlkə ona görədir. Amma biz orada keçidiyimiz bayramı heç bir vaxt burada keçitməmişik. Bu gün xala şəkər buranın üstünə nə yazacaq? Qarabağ. Qarabağ yazacağıq. Allah qoysa gələndə Qarabağımıza gedəcəyik. Yaxşı olsaq da. Ermənə şıq vətən yaxşı, köynəyə katan yaxşı. Gəzməyə qəripöl ölkə, ölməyə vətən yaxşı. Vətənimiz hamısından yaxşı olar inşallah. Torpaqlarımıza alınar gedər yüz vətənimizə. Ümidlərimizi üzməmək deyirlər. Nə deyirik? Ağrıların, acıların tükəndiyi yerdə başlar ümid bəlkə. Qoy arzularımız gerçək olsun. Bu müqəddəs Novruzda Tanrı dualarımızı, inanclarımızıçin etsin. Növbəti bayramda Qarabağda görüşmək ümidi və arzusu ilə Tərvin İsmayilova Fərdiçiyev Space